xoş gördüyüm Meydan TV-nin tamaşaçıları. Bugün biz iqtisadi böhran dövrlərində qanunların işləməsindən danışacağıq. Qanunlar necə işləməlidir və hansı vəziyyətlərdə qanuna müvafiq, hansı addım atılmalıdır. Həm söhbətimiz Real İdarə Heyətinin üzvü hüquqşünas Erkin Qədirlidir. Erkin bəy, hazırda hökumət etiraf etməsə də böhran vətəndaşları məişətində bankların, şirkətlərin fəaliyyətində özünü göstərir. Və hökumət diqqəti daha çox iqtisadiyyata, sosial həyata yönəlir. Yəni, rəsmlərin diqqətindəyisə. Nəinki qanunların işləməsinə. Bəs böhran vəziyyətində qanunlar necə işləməlidir? Öncə, onu deyim ki, bu böhranın özünün səbəbləri iqtisadiyyatdan daha öncədən yaranmış problemlərdir. Və onu ümumi şəkildə ifadə etsək, siyasi sistemdir. Qanunlar da bu siyasi sistemin tərkibidir. Bu sistem biz illərdir deyirdik ki, yararsızdır, inkişafa yönəlik deyil, əksinə inkişafı əngəlləyir, əlavə xərclər yaradır sahibkarlar üçün, vətəndaşlar üçün. Çünki hər bir hərəkətin, hər bir addımın öz xərcləri var da, ona transaction cost deyildir. Bizdə bütün bu xərclər hər zaman çox yüksək olur. Məsələn, əgər söhbət ancaq siz bankları dedik, bankları götürsəniz, bankların fəaliyyətini zamanlayan qanunlar var, aşağı-yuxarı bəlli. Əsas o pullar ki, o sahibkarlara götürülən o faydaya, gəlirlər yönəlik kreditlər ki var. Orada problem nədir? Çox məlum problemdir. Bunu hər kəs bilir. Bütün banklar da bilir, sahibkarlar da bilir. Və bu sistem problemdir. Bank sahibkara kredit vermək üçün sahibkarın fəaliyyətini yoxlayır təbii ki. Onun gəlirlərini, onun xərclərini, onun ödədiyi vergilər. Yəni, tam öyrənəndən sonra o kredit verib-verməmək haqqında qərar verir. Təbii ki, sahibkar və yaxud şirkət banka rəsmi sənədlərini göstərir ki, bu qədər qazanmışam, bu qədər xərcləmişam, bu qədər vergim olub. Ancaq o rəsmi sənədlərdə bütün göstəricilər dəfələrlə azaldılır. Çünki sahibkar da bu sistemin içində verdiyi rüşvətlər, yayındığı vergilər o sənədlərdə göstərilmir. Ona görə bütün banklar bunu əminliklə deyə bilər, bununla bağlı əmin ola bilər. Bütün banklar o qara dəftər deyilən sənəd də deyiləsində o faktik olaraq dəftərlərdir. Sahibkarlardan qara dəftərlər götürürlər. Bütün banklar qara dəftərləri gətirir. Bu rəsmi sənəd heç. Burada nə yazmışsansa. Qara dəftərdə də həmin o əlavə xərclər göstərilir. Ki, bu qədər əlavə, bu qədər gömrüyə vermişəm, bu qədər ona vermişəm, bu qədər buna vermişəm. Bank mütəxəssisləri bunu biləndən sonra təxmin edirlər ki, aha, bunun bu qədər dövriyyəsi var, rəsmi sənəd heç. Qara dəftərdə bu qədər dövriyyəsi varsa, deməli, istədiyi pulu qaytara bilər. O hesabla. Banklar veriblər, veriblər, veriblər bütün bu kreditləri. İndi bir tərəfdən devalvasiya, digər tərəfdən struktur problemləri, bir başqa tərəfdən neftin ucuzlaşması, bir başqa tərəfdən siyasi sistemin yararsızlığı. Bütün bunlar birlikdə iqtisadiyyat üçün bu problemləri yaradır. Sahibkar, şirkət və hətta vətəndaş vergini, krediti qaytara bilmir. Bank da ondan tələb etmir, çünki verdiyi kreditin hamısının əsaslandırılması qara dəftərə görə verir. Onu, yəni, nə bank onu rəsmi tələb kimi qoya bilir, nə sahibkar onu rəsmi müdafiə kimi. Bu problem necə həll olunmalıdır? Problem sıfırlanmalıdır. Problem siyasi sistem dəyişməlidir. Bütün hallarda vətəndaş nə edəməlidir? Burada siz bəyat dediniz, vətəndaşlar daha kredit götürürdü. Vətəndaşların kreditləri, əvvəlcə məişət kreditləri olduğu üçün biraz başqa kateqoriyaya aiddir. Amma vətəndaşlar da öz deməli, götürdüyü kredit götürərkən öz hesablamaları aparmışlar. Bunun həm devalvasiyadan öncəki, həm devalvasiyadan sonraki dövrlərə aiddir. Çünki xüsusilə devalvasiyadan öncəki dövrə götürsək, vətəndaşların bir xeylisi, kredit alanların bir xeylisi birbaşa ya dolayı olan dövlətdən pul alanlardır. Rəsmi və qeyri-rəsmi. Hətta o layihələrdə çalışdırılan sürücülər və s. onlar da dövlət layihələrindən pul aldığı üçün o da dövlət pulu hesablayır. Ayrıca burada qeyri-rəsmi ödənişlər də var. O zərf dediyimiz o konvert maaşı. Bəli, paket. O da bütün banklara məlumdur ki, bu adam aşağı-yuxarı tutduğu vəzifəyə icra etdiyi funksiyaya görə rəsmi maaşı heç bu qədər də əlavə alır. Amma indi artıq çoxu ləğv olunmuşdur kredit. O hesabla bank da ona kredit verir. İndi bank verdiyi qərarın girovuna çevrilir, çünki rəsmən istinad edə bilmir o əsaslandırmaya, ondan tələb etmir. Vətəndaş da həmin krediti faktiki olaraq qaytara bilir, çünki o qeyri-rəsmi
aldığı pulu artıq ala bilmir. Və nə bank, nə vətəndaş məhkəmədə o argumenti də dilə gətirə bilməyəcək, çünki o pulun heç arada adı yoxdur. O pul əslində qanunsuzdur. Sadəcə o pul müftə neft gəlirlərindən bölüşdürülürdü, ölkəyizdə dağıdılırdı. İndi neft ucuzlaşdı, o pul kəsir. Bir gün əvvəl baş bankir Rüstəmovun dediyindən bir də başa düşdü ki, dövlət banklara kömək eləməyəcək, əhali düşünür eləyəcək. Bütün hallarda vəziyyət davana dirənmirmi? Yox, davana dirənir çoxdan. Sadəcə bunu indi hər kəs öz cibində hiss edir. Biz bunu çoxdan deyirdik ki, bu. Təkrar edirəm, siyasi sistem, onun qəbul etdiyi qərarlar, o qərarların icrası, bir keylisinin icrasız qalmasının hamısının əlavə xərclər yaradır cəmiyyət üçün, dövlət üçün də, vətəndaş üçün də. Ona görə, görünən hala gəlir, prezident bugün verdiyi fərmanı 10 gün sonra ləğv edir. Bir ay əvvəl verdiyi fərmanı daha sonra ləğv edir. Amma sonuncu... Yəni, bu hala gəldi, çıxdı yəni. Sonuncu konferansda da prezident onu bildirdi ki, dünya Azərbaycandan olmaya götürməli. Onu şərhlə bilməyəcəm, çünki bu çox anekdotik. Bir şeydir, yəni, ciddi nə? Nəyi örnək? Yəni, mənfi örnəkdir, yəni Azərbaycan örnəyini öyrənib ölkə necə idarə olunmasın deyə, hə, o baxımdan götürülə bilər, yəni. Mənfi örnək kimi, ki, bu yanlışları təkrarlamaq. Amma Azərbaycandan o baxımdan müsbət bu sistemdən, müsbət nəsə bir örnək götürmək çox çəkin. Siz belə bir fikir işləyirsiniz, sistem problemi. Bak, bu sistem problemində və qanunlar necə işləməlidir? Neyinə məqamlı problemlardan qaldırır qanunlar vasitəsilə? Qanunlar vasitəsilə mümkün deyil. Bizdə qanunların bir xeyrisi yaxşı qanun. Mətnə görə, tekst olaraq. Kontekst yanlış. Çünki o qanun, qanun işləməsi üçün onun axarasında siyasi iradə olmaq. Bu qanunu tətbiq etmək üçün. O siyasi iradə yoxdursa, o qanun elə boş kağız kimi orada qalacaq. Yaxud prezidentin özünün sevimli ifadəsi kimi, kağız parçası kimi. Qalacaq. O, siyasi iradə olmaq. Siyasi iradənin formalaşması isə davana dirənir, çünki hazır ki, siyasi sistem klientalist sistemdir. Müftə neft gəlirləri hesabına ayaqda olub. Bugün o gəlirlər kəskin azalıb. Ona görə bu sistemi hazır ki, vəziyyətdə idarə etmək olmur. Müftə neft gəlirləri üstündə ayaqda olub, belə bir cümlə işləyir. 18 yanvar müşavirəsində prezident Əliyev bildirir ki, hər bir dövlət əyərli yorğana yorub satmalıdır. Bu baxımdan, sizin dediniz və prezidentin dediyi baxımdan görürsək, Azərbaycan dövləti neft gəlirlərə gəldiyi illərdə, 2006-cı ildən gəldilər, 2013-dən daha yüksək oldu. Yəni, neft gəlirlər. Əyərli yorğana yorub uzatdı mı? Valla, baxalı neft dönəmində görülən yaxşı işlər də oldu, yəni bunu tanımayaq. Önəmli, vacib işlər də oldu, infrastrukturlar hələr bir xeylisi. O neft pul olmasaydı, görülməzdi bu öz yerində. Amma mən hər halda hesab edirəm ki, qaçırılmış fürsətlər daha çox oldu. O qaçırılmış fürsətlərin hesabına bizim də bir xeyri itirilmiş ölkə olaraq faydamız, yəni, fayda itirdik. Əldə edə biləcəyimiz gəlirlər bizim əlimizdən çıxdı. Çünki o bahalı neft dönəmində struktur islahatları, sistem islahatlarına gedilsəydi siyasi sistemin özündə və onun içində olan o hüquq sistemində, əlbəttə, buraya xüsusilə iqtisadi azadlıqları və korrupsiyanı əlavə etmək lazımdır. Çünki bu iki amil bir tərəfdən iqtisadi azadlıqın olmaması, digər tərəfdən korrupsiyanın olması çox deməli, problem yaratdı ölkənin inkişafı üçün. Sadəcə təkrar edirəm, dövlət siyasi məqsədlərlə bütün fürsətləri öz intisarına aldı və faktik olaraq bütün cəmiyyəti özündən asılı etməyə başladı. İndi onun ziyanını çəkir. Mali imkanı yox. Amma etiraf eləmir. Hökumət etiraf eləmir. Etiraf eləmək çətin, təbii ki. Çünki öz illərlə dedikləri sözlərin yoluna çevirirlər. O ritorikanın yoluna çevirirlər. Ona görə, təbii ki, bu anlaşılandır. Niyə bunu etiraf eləmək? Bütün hallarda erkin və çıxış yolu nədir? Niyə nəmək lazımdır ki, ölkə çıxsın vəziyyətdə? Ancaq siyasi islahatlar. Siyasi islahatlar olmasa, heç bir kurs dəyişikliyi, əlavə borclanma, istər xaricdən, istər daxildən, hansısa xərclərin azaldılması. Bunlar təbii ki, ilk gələn məsələlər də bunu edəcəklər, bu aydındır. Amma ondan iş düzələn deyil, çünki bu sistem dövranıdır. Sistem dalana dirənir. Qərar qəbul etmək, müzakirə, məsləhətləşmə, qərarın icrası, bunlar da hamısı problem. Hükumətin davranışlarında bir görünürmü ki, bu hükumət edəcək mi buna?
gerçəkliklə əlaqələri tam itirmədilərsə getməlidir. Çünki təkrar edirəm, sistem o hala gəlib ki, prezident bu gün verdiyi fərmanı 2 həftə sonra, 10 gün sonra ləğv edib. Son 1-2 ayda bu barədə söhbətlər gedir. Sosial şəbəkələrdə, mətbuatda daha çox realçı iqtisadçılar bu barədə danışır. Hiss olunur daha çox da. Sizin özünüzdə yazırsınız. Bu mənada, belə deyək də, gündəm daha çox dikki suallar sizin iqtisadçılarınızda, sizin özünüzdə də olur. Həm də hərəkatın rəhbəri, lideri İvan Mədov həbsdədir. Bu mənada, mən söhbətin yönünü dəyişirəm ona görə də. Bu mənada real partiyaya çevrilmək barədə düşünürmə? Zaman keçir. Real partiya haqqında çoxdan düşünür və bizim bununla bağlı sənədlərimiz çoxdan hazırdır. Həm nizamnama layihəmiz hazırdır, həm siyasi proqram layihəmiz hazırdır. 3 il daha öncədən hazırlanmışdı. Sadəcə bu həbs bizi çox geri atdı. Məmmədovun həbsi, ardınca Rəsul Cəfərovun həbsi, idarə heyətimizin bir başqa üzvü daha ardınca Məcəd sivil toplumun üzərində görünməmiş bir baskı. Bütün bunların bizə təsirsiz ötüşəcəyini kimsə güman edilsə, təbii ki, bu yanlış bir güman olardır biz hələ. Təbii ki, bacardığımızın heç onda birini eləmirik, sadəcə olaraq biz risklərimizi də idarə etməyə çalışırıq. Buna görə hər zaman ağılda qurduğumuz plan ya ertələnmələ olur, ya gecikmələ olur, ya əlavə problemlər çıxır. Mən bu məsələyə uyğunlaşdırmağa çalışırıq, amma biz hər halda strateji qərarımız var partiya çevirməklə bağlı və onu ağılda tutaraq görürük işlərimizi. Təbii ki, istədiyimiz kimi sürətlə getmir, amma gedir ki, yəni. Ona görə məsələ üstünə gəlirəm ki, bu saat gündəmdə yenə deyirəm ki, realçılar həm lider həbsdədir, yəni bu fürsətdən istifadə edib partiyaya çevirmək, yəni məktəb səviyyəsində qalmaqdan çıxmaq lazım deyəm, yəni virtual səviyyədə qalmaqdan çıxmaq haqqına düşünmək bu artıq zaman yetişəyib. Mən də bu vaxtda bir dəfə çoxdan danışmışdım. Bu virtual real bölgüsü çox xəyal idi. Əslində, əgər Facebook olmasaydı sosial şəbəkələr, amma özünüz də bilirsiniz ki, bugün bizim media sizin özünüzün resursu heç bir ayaqda qala bilməz. Facebook çox böyük gücdür. İnternet çox böyük gücdür. Hökumət orada alternativ məna yarada bilmədi. Yeganə əlacı onu tamamilə kəsmək deyib ki, o da tamam, başqa problem yaradı. Bu ikinci nədir? Hökumət uduzdu. Yəni, bu virtual əslində çox, çox da faydalı bir bölgü deyil. Ona qalırsa, Azərbaycanın haqqında gerçək xəbərlər öyrənmək istəyən Facebook-a girir. Mən demirəm bu bizim televiziyalara baxanda. Bölgəyə çəkmək nəzər tutmaq. O ki, qalır. Məsələn, parlament seçkilərində 125 yer var. 125 dairə var. Amma real 125 dərdə 25-də 17-sində iştək edir. Bu zəifliyin göstəricisi deyilmi? Yox, ikisində. Bu ehtiyatdan görülür göstəricisidir. Nədən ehtiyat edirsiniz? Bir, biz istəyirdik ki, layiqli adamlar olsun, iddialı adamlar olsun. Yəni, biz daha çox adam istəyirdik, amma bəzi adamlar, təbii ki, onların da şəxsi planları var. Onlar da hesablamaları qurur. Ona görə... Özünə siz özünüzdə? O cümlədən mən özüm bəlkə. Geri çəkildiniz. Hə. Mənim geri çəkməm səbəbləri çox şəxsidir, yəni onun real planları ilə əlaqəsi yox. Bunun da izahını çoxdan vermişdim. Olur ki, burada partiya quruculuğu seçkilərlə birbaşa əlaqəli olmasa da paralel kimi gedə bilər. Sadəcə təkrar edirəm, partiya quruculuğunun əngəlləyən obyektiv problemlər var ki, əlavə risklər yaradır. Biz onları ehtiyatla hesablamağa çalışırıq. Amma belə demək olar da, real belə deyək, hökumət kimi gecikmir, zaman itirmir hər şey, böhran baxmır. Yox, zaman biz itirmirik. Yəni, o mənada itiririk ki, hə, biz öz zahımızda tutduğumuz zaman cədvəldən geri qalmışıq, hə? Biz çoxdan partiya olmalıydıq, olmadıq. Bu qədər potensial? Bu qədər potensial, hə. Amma yavaşlamanın da səbəbi özümüzdədir, çünki biz özümüz qərar veririk ki, tələsən yerimiz yoxdur. Biraz əlavə risklər yaradırsa, ehtiyatla qoyub görək işlərimizi. Ehtiyatı nədən deyək ki? Ehtiyat resurs baxımından. Yəni, biz istəyirik ki, boşuna sərf eləməyək əlimizdə olan resursları. Eyni zamanda təkrar edirəm, biz istəyirik ki, gerçəkdən kollektiv ağıl üzərində qurulmuş bir partiya olsun, məsuliyyətli bir partiya olsun. Çevrəsinə açıq,
və çevrəsinə cavab verən bir partiya olsun, yeni nəsilə yönəlik bir partiya olsun. Ona görə məktəb dediniz, o məktəb əslində partiya quruluşuna birbaşa əlaqəsi yoxdur, amma prinsipcə orada heç istər mühafizəçilər, istər mövzuların böyük hissəsi reala da aidiyyəti yoxdur. Amma təbii ki, bu realı çətir altında olduğu üçün çevrə ilə ünsiyyət fürsətlərini artırır. Realın akademik təqdimatları, yaxud müzakirələri əyani şəkildə, sonradan video şəkildə də çəkilir, qoyulur. Amma real ekran olunur da burada. Təbii, amma təkrar edirəm, biz danışa-danışa öyrənirik, öyrənə-öyrənə qururuq. Yəni, bu bir, bunun özü bir təcrübədir. İlqar Məmmədov, yəni ki, arzudakı yaxın zamanlarda çıxacaq həbsdən. Çıxsa, partiya məsələsinin həll olunacaq mı? Eman olunacaq mı? İlqar Məmmədovun həbsdə ola-ola bizim bir çox işlərimiz, resurslarımız dağıldı. Çünki məhkəmə şəkildə oldu, bir il şəkildə get-gəl hər həftə. Bunun maliyyə xərcləri var, bunun yeməyi, bunun paltarı, bunun vəkili, bunun əlavə enerji, emosional enerjisini falan olub. Bunlar hamısı resursdur, bunlar hamısı hesablamaq lazım. Bunun çox vaxtımızı aldıq, əlbəttə. Humanitar problemlər. İlqarın həbsdən çıxacağı haqqda təbii ki, proseslər sürətlənəcək. Amma yenə də məndən konkret tarix istəyəcəksiniz, onu mən deyə bilməyəcəm. Çünki İlqarın nə zaman həbsdən çıxacağını da bilməyik. Amma biz İlqarın həbsdə çıxıb-çıxmayacağını da çox da belə, necə deyəmlər, təməl şərt kimi görmürük. Biz işimizi görürük, sadəcə o, İlqarın həbsdə olmasa nəzərə alaraq görürük. Təşəkkür edirəm sizə. Bugün biz real idarəyyətin üzvü Erkin Qədirli ilə həm ölkədəki vəziyyət, həm də ki, Respublikaçı Alternativ Hərəkatının planlarından danışdıq. Təşəkkür edirik.